44 günlük bu savaşta diz çöktürdük karşımızda yastı başlı ilanı biz. Teessüf ki 30 durduk başımızda sarı kulak turanı biz. 44 günlük bu savaşta yurdumuzdan reddeledik alçakları, daşnakları. Teessüf ki bir imzayla yaxamıza bənd elədik bədnam sarı qulaqları. Ər biləkli igidlərin qanı ilə, nər ürəkli igidlərin canı ilə qazanılan qələbiyə oldu ortaq. Sülh məramlı sarı qulaq. Bu necə sülh məramlıdır? Bu nə nağıl, bu nə dastan? Səninləyəm Cənab-ı Ali Başkomandan. Səninləyəm Cənab-ı Ali Başkomandan. Oyan millət, oyan millət, bir geriyə boylan millət. Nə tez belə yaddan çıxdı? 11-ci Qızıl Ordu. Nə tez belə yaddan çıxdı? Ağzı qanlı rəzil ordu. Nə tez belə yaddan çıxdı o ağrımız, o acımız. Nə tez belə yaddan çıxdı alovları ərşə çıxan Xocalımız. Nə tez belə yaddan çıxdı 20 yanvar, qanlı yanvar. Şəhidlərin alqanı ilə qızarmışdı dünən yollar. Söndürüldü ocağımız. Yurtlarımız oldu talan. Səninləyəm, səninləyəm Cənab-ı Ali Başkomandan. Səninləyəm Cənab-ı Ali Başkomandan. Məddahların, yaltaqların deyir ki, sən əfsanəvi bir fatihsən. Mən deyirəm, sən özünlə müştəbihsən. Məddahların deyir ki, sən bir imzanla əfsanəvi tarix yazdın. Mən deyirəm, bu imzanla bu millətə quyu qazdım. Qınıyıram. Qınıyıram sənə Fatih deyənləri. Qınıyıram yaltaq yaltaq qarşında baş əyənləri. Tarix özü açar bir gün bu qaranlıq düyünləri. Keçər dövran, keçər zaman. Günahları heç bir zaman, heç bir kəsə bağışlamaz Azərbaycan. Səninləyəm. Səninləyəm Cənab-ı Ali Başkomandan. Səninləyəm Cənab-ı Ali Başkomandan.